Bugün Prezident İlham Əliyev İkinci Dünya Müharibəsinin iştirakçısı, Müharibə, Əmək və Silahlı Qüvvələr Veteranları Təşkilatının sədri Fatma Səttarovanın 100 illiyi münasibətilə ona Azərbaycan Respublikasının ictimai həyatında uzun müddətli səmərəli fəaliyyətinə görə İstiqlal ordenini təqdim edib. Azərbaycanımın, Azərbaycan ordusunun qəhrəman oğlu, Ali Başkomandan. 44 günün içində o boyda dağlıq yerləri, Qarabağ'ı aldığınız büyük qəhrəmanlıqdır. Azərbaycan xalqı sizlə fəxr edir. Allah korusun. Siz cəmaata ruh verdiniz, siz cəmaata inan verdiniz, siz cəmaata ölkə qaytardınız, sizlərə vətən qaytardınız, torpağımızı qaytardınız. Bu bizim hamımızın qələbəsidir. Bəli, hamımız Azərbaycan xalqının qələbəsidir. Amma qələbəsidir, düzdür. O qələbəni rəhbəri lazımdır. O qələbəni yerinə yetirməkdən ötəri, qələbəni almaqdan ötəri rəhbər lazımdır. Bu qələbədə veteranların da payı çoxdur. Siz nümunəsiz, hamımız üçün. Siz ikinci dünya müharibəsində qəhrəmanlıq göstərmişsiniz. Çox sağ olun, əziz. Böyük fədakarlıq göstərmişsiniz. Ondan sonra da həmişə fəal olmuşsunuz. Sizi mən yüksək ordenlə təltif eləmişəm. Çox sağ olun. Bu Azərbaycan dövlətinin ən ali ordenlərindən biridir. İstiqlal ordenidir. Siz buna layiqsiniz. Çox sağ olun. Çünki siz öz həyatınızla istiqlal ideyalarınızı tərənnüm eləmişsiniz və müstəqillik dövründə sizin fəallığınız, sizin sözünüz, qətiyyətli addımlarınız, dövlətçilik işində gördüyünüz işlər yəni bizim üçün çox əzizdir və nümunədir. Və hər zaman sizinlə və digər veteranlarla 9 may günündə görüşəndə Qarabağ haqqında biz danışırıq. Çox sağ olun, bəli, ancaq. Və mən deyirdim ki, gün gələcək, biz torpaqları azad edəcəyik. İnşallah, şükür, şükür. Sonra Prezident İlham Əliyev Fatma Səttarovaya İstiqlal ordenini təqdim etdi və ona möhkəm can sağlığı arzuladı.